Williams fərqləndi. Məhz Taylor mütəllimi o. Fərdi ustalığı hesabına, Neftçinin müdafiə xətri darmadağın etməsi hesabına Cəmal Williams bərabərlik qolunu vura bildi. Ignacio Herrera keçdi o. Daha sonra Delis Mezakolli-dən də geridə qaldı. Ondan sonra Ruslan Abuşov da intiqam keçdi. Yəni, istər-istəməz Qoğalın nağlı yada düşür. Nənədən də qaçmışam, babadan da qaçmışam. Və səndən qaçmağa nə var? Taylor Mütəllibovun epizodunu yalnız bu nağılla müqayisə etmək olar, bunu oxşatmaq olar.